نوروزتان پیروز. بینندگان گرامی، ما در خدمت دو تن از هموطنان هنرمندمون هستیم. یه هموطن از آذربایجان، جمهوری آذربایجان، و یکی دیگه من اینا رو هموطن جمهوری آذربایجان، افغانستان و تاجیکستان، اینا هموطنن. بله، نوروز هم جشن. مرزها ما رو جدا کرده، اونتا دلامون از هم دیگه جدا نیست، مرزی نداره بین دلهامون. خانم آیگون که از جمهوری آذربایجانن و آقا امید که از هنرمندان شناخته شده شهر، یکی از کیبوردیست های بسیار معروف که خوش صدا هم هستن و ازشون خواهش خواهیم کرد که تو این برنامه هم بخونن. آیگو جان، بایرامز مبارک. یعنی لریز کتلی هستون. چوخ سا. آره امید جان، سال نوت مبارک. خیلی ممنون، سال نوت شما مبارک. من سلام عرض میکنم خدمت بینندگان عزیز و سال نو رو خدمتشون تبریک میگم. امیدوارم سال خوبی داشته باشید. بایرام تبریک بشه. بله، من ده سیزی تبریک کلیرم، بیتون ترک دنیاسونو تبریک کلیرم. کیم که بود بایرامو دوغردن دا گید الیر، اونلارن همسون تبریک کلیرم. اوزون عمر، جان ساغلی و عرض الیرم. تشکر ادیرم. بایرامز مبارک. آذربایجانجا دا نوروز چوخ مفصل. چوخ گوزل کچیلیر. بله، بله. خوب بلیم. شما بین چون نه اینکه ترکیه ترکیه رو بلدی و آذری ما هم بلدی، با هم دیگه قاطی پاتی می صحبت میکنه. خب کنوشور تو ترکیه ترکیه است. دانشور سیز دیارسیز دانشماخ Danışıram. Fərqi yoxdur. Necə bilirsiniz? Türkiyənin Türkiyədə də konuşuram. Çox da qəşəng danışır. Təşəkkür edirəm. Xoş, bəli, ağay Zərimir, az hünərinizdən istifadə edin, ləzzət verin. Aygüncan, kaç sənədir, kaç ildir siz oxuyursunuz? Mən 4 yaşından başlamışam. Neçə il? 4 yaşından, indi 42 yaşım var. 38 ildir. 4 saləgi şürü kərdi və 42 saləşə. Xeyli şocaya yaxalım, cələ durbin səndə şöyə lamba qorun. Təbrik edirəm sizə, siz çox rahat yaşınızı buyurursunuz. Arə, xanımlar yaşlarını deməzlər. Yox, çox sevirəm. Sənə şürü nə migən, vəli xob, benim migən xanımı şoca. Şuca. O nədir? Şuca delir. Dilaver. Çox sağ olun. Dilli dilaver. Dilli dilaver. خب امید جان چیکار میکنی؟ خوبی؟ مرسی. با هنرمندای زیادی شما همکاری دارین. الان که با آیگون جانی، بعدش با تیرداد میاد. و بعدش هم سیمی خانم. با میلاد و پدرام و ستیار، با خیلی اینجا. با خیلی از هنرمندا. کیبورد میزنی؟ بله کیبورد میزنم، ولی خب الان دیگه جدیدن کار تنظیمم شروع کردم و اون زمینه هم دارم فعالیت کنم. خب ایشالله که تنظیم کردن درست باشه. من چند تا آهنگ دارم برای سال هاست که داریم. خب بیم بیزد نوخی جاست. نوره بیزستی رو نوخیه. بایرام هستی بارزی؟ بایرام هستی شرکی بارزی؟ بایرام هستی. شما چه ارتباطی با همدیگه میتونید باشین وقتی این به انگلیسی صحبت میکنین ها؟ بله با انگلیسی با هم صحبت میکنین. اما بیر شیئی یخشی شده که بیزیم بیر یرده اشتمیمیزین، یعنی سامتایمز هردن امید منیمله هم آذربایجان، هم ترکی، هم روسی، هم ایتالیان، اسپانیش، نه استسم اونو چالر. من خودم خیلی دوست دارم که آهنگایی که مثلا کار میکنه از جای مختلف، فرهنگ‌های مختلف و کشورهای مختلف. خانم آیگون هم از همون آهنگ‌های روسی و انگلیسی و ایتالیایی و گفتش که شما چه می‌کنید بر واسه‌شون می‌زنی. اینترنشنال می‌زنی. Sometimes I put it on the internet and people say that guy is Russian. I say no, he's Farsi. Like his background is half Turkish, half Farsi. And he says, they say, really? He can play Russian songs so beautifully. I say, yeah. Recently we worked on a song that about a mother. Russian song, and after that, by the way, I got a business from Chicago. Oh, nice! Yes. Congratulations! That's Thank you. هنر آقامی طوری که اونایی که برای اول بار میشنون که مثلا به زبانهای مختلف هم ساز میزنه ازش تعجب با تعجب میپرسن که این روسه، میگه نه ایرانیه، و میگه چقدر ساز روسی رو آهنگ روسی رو چقدر قشنگ میزنه. مسلمان میزنه. آفرین، یکی از بچه‌های خوب این شهره. خب چه آهنگی رو فکر میکنی که این میتونه بخونه؟ میگه هرچی، من که نمیدونم چه آهنگایی رو میدونه.
یه چند تا آهنگی رو با هم هماهنگ کردیم که حالا الان دو سه تا آهنگ رو با اوکی همه آهنگاتون زیباست، بنابراین برای ما هیچ فرقی نمی‌کنه، دوست دارید که مشتاقید حتما. سیزن çocuktu ya lan acıyor ben gittim işte. Uşak uşağız var. Evlatlarım var. İki evladım var. Oğlum 19 yaşındadır. Kızım 17 olacak. Bəli. Pesar 19 yaşlı, oğlu 17 yaşlı. Ay başa düşdüm sən neyse. Normal. Bari tərcümə edirəm da. Başa düşdüm. Evlənmişsiniz. Yox, çox da tez evlənməmişəm. 23 yaşında. 23 yaşında. Pesar sala. Onlara da bayramlıq verirsən? Əlbəttə, əlbəttə. Elə biz iki gün bundan qabaq paxlava, qoğal, bütün bu tədbirləri görmüşəm. Ondan sonra proqramlarımız olacaq. Onun üçün də səməni qoymuşam. Pul verməyibsən? Pul yox. Para, biz para. Pul vermərik inşallah. Para onu çizə. Nə, kadı verərsiniz? Bilirsiniz necə idi? Yox, biz orada sadəcə hər evin evdə hər kimlər varsa onlar üçün məsəl üçün onların adına yumurta boyanır. Ondan sonra təzə paltar alınır uşaqlara. Rəsmlərimiz bizdən fərq edir. Hə, bizdə yox pul. Nə, süfrə, ha, bizdə süfrə qoyarıq. Aynı. Yox, eyni cürə deyil, bizdə biraz başqa cürədir. Amma ki, bizdə də doldurarlar süfrəni. Süfrəni doldurarlar. O 7-sin, 7-sinə o da doldurursunuz. Mən belə görməmişəm, siz yəni İranlarda görmüşəm belə şey, amma ki bizdə biraz başqa cürdür. Bizdə əsas paxlavası, şəkər burası, qoğalı, qoğalı. Hə, onlar da qoyurlar. Çox tatlı qoyursunuz. Hə, artıq, çox şeylər. Artıq şirini qoyursunuz. Baqlava üçün dediyimiz zaman, evet. Mam mı dedim ki, sən sofraya hani pişmiyor. Bəli, mam şirini önəmizə gibi ki, qozaşdın, onca hazdı. Bəyənirsin bizim süfrəmizi? Çox bəyənirəm. Çox, çox gözəldir. Çox çeşidlidir, yəni evet. Cürbəcürdür. Çox bəyənirəm. Bahari görsədir də. Hə, doğrudan da gözəl görünür. İndiki uşaqlar var, bayramlıq verirsen ben de sana bayramlıq verirsen. Ay çok sağ ol. Ne bayramlıq? Aa çok sağ ol. Farsça yazmışam. Doğru mu? Bu yani good luck demektir. Bayramlıq olsun. Çok sağ olun. Çok sağ olun. Canınız sağlamak olsun inşallah. Ay çok sağ olun. Allah razı olsun. İndi de neçə dəqiqədən sonra gidəcək. Sözü stüdyo amada olsun ki siz de amada olsunuz. Biz gidik otaq fermana görürük. Nə? Bizə nə amad edib? Bizə nə amad edib? Ha, amad edib. Mən, bə, pəs ما تا دوستانمون آماده بشن که برن تو استودیو. چند دقیقه طول می‌کشیم بریم به اتاق فرمان ببینیم که برامون چی داره تا آیگون خواننده خوب آذری و همراه با آقای امید که ارگ میزنه برنامه‌های زیباشون رو ما ببینیم. Gelirim özü bilir kimi değirem.
kalbine değildim neden kime sevildim inanabilmirim nasıl kendime bir sevgi düşüp kalbimde sonsuz yeri var dilimde ezber doğdu ağlamda yalnız biri var ona nasıl olsa ölerim son nefesim olsa gelirim özü bilir kimi değilim yakışı bilir kimi Şif kalbimde sonsuz yeri var Dilimde ezber doğdu Ağlamda yalnız biri var Ona nese olsa ölerim Son nefesim olsa gelerim O özü bilir kimi değilim Yakşı bilir kimi Thank you.
بسیار زیبا بود. بله خیلی لذت بردیم. چون گزلی دی آیگون جان. واقعا چوخ رسا سسیز بار سسیز چوخ انشالله بو بطله. افتاده تمرین الیرسیز؟ همیشه. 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 اخ من افتاده درس ویرم هم ده وکالدان اخمختان. بله. Görünüşen sizin klasınız var, ders veriyorsunuz. Kaç senedir Toronto'da siz 18 yıldır burada yaşıyorum. 18 yıldır. Kaç senedir, nece yaşınız var idi ki başladınız okumağı? 18 yıldı. 18 yıldır buradayım ama haradasa 2 yıl yarımdan, 3 yıldan sonraki burada yaşadım. Ondan sonra yani yollar aktardım ki musikçilerle işlemeye, yeni musikler üzerinde işlemeye. Başka musikçilerle işlemek bana daha çok hoş geldi. Çünkü her adam bir şey öğrenirim. Öğreniyorsunuz. Ha, her adam bir şey öğrenirim. Yani o, demek olar ki 15 yıldır Kanada'da bu işle meşgulam. Hali tercüme Farsi şu mu? Tercüme Farsi in ki 15 sale ki işun meşgul be kar hastan der Toronto. 18 sale ince hastan. 18 sale ki be Toronto amadan ve ba muzikai muhtelif işun aşina şudan ve alagamant hastan ki muzikai ahengai muhtelifi ro az tamam milliyet های مختلف کشورهای مختلف بخونن و این یکی از واقعا زیباترین کارهای خود آیگون عزیز هستش که به همه زبونی معمولا میخونن و من دیدم نمونه کاراشون رو بسیار زیبا هست. حتی انگلیسی بپرس بگو در چه کشورهای چیز برنامه اجرا کرده آیگون جان؟ هانسی کشور را دستیز اخورسوز okuyorsun. Hansı yerlerde? Yerlerde? Çok yerlerde okuyorum. Yani konsert salonlarında, banket hollarda, yani memleketler isim. Memleketleri diyorsunuz. memleketleri diyorsunuz. Usually I travel to US and Canada. US and yes, Canada. Yes, we tour to okay. US and Canada like you know. Avrupa'da Avrupa'da gitmiş. Avrupa'da yok. Bu yakınlarda bana zeng gelmişti. Bir nefer zeng gelmişti. Germany'de de konsertim olup yani ama bu yakınlarda bir nefer bana zeng gelmişti. Avrupa'ya istiyorlar tur etsinler. Hele ki söhbet gelir. Söhbet gelir. İnşallah ki muvaffak olasınız. Avrupa. اروپا بله و بیننده‌های عزیزمونم که ترک زبانای عزیزمون متوجه میشن ولی ما سعی میکنیم که فارسی هم ترجمه بکنیم. مطمئنا خیلی ها طرفدار صدای زیبای آیگون هستن و واقعا دوست دارن که بدونن که ایشون چی میگن. USA ده گیدچاقسن برنامه olacak USA ده yeni qayıtmışıq yani bu günlərdə USA yenə dönməliyik. Chicago'dan təzə qayıtmışıq yenə dönməliyik USA. May ayında inşallah gözlənilir New York'da konsert. Bəli, tu ماه می در نیویورک کنسرت دارن و 25م دوباره به آمریکا شیکاگو 25 مارس. بله 25 مارس برمیگردن و کنسرت اجرا میکنن. مارس مارت ayında da bizim birçok konserlerimiz var. Cürbəcür yani salonlarda, çox yerlərdə. Ümidlə, Pedramlə, Yarinlə yani birbirimizle işleyirik, çalışırıq. Amerika'ya gelen de kiminle aparırız, kimi özünle aparırsın? Pedram, Yari, Ümit. Kimin üreği istese onu. Kimin üreği istese. Bu çende az hünermende ince hemkari deri ki bu her kudum ki bir şey mirin. Ama برنامه اجرا میکنن. ما اینجا نداریم آقای زن موزیسیان فقط ترک آقای ترک باشن. پرویز نده سیز آقا پرویز نده برنامه اجرا دیرسیز اکاردون ها وارده یوسف اونونلا ده ترابل الامشتی بله با آقای پرویز کار من استیاردم بی شی دیم من barımda ən gözəl bütün insanlara çatdırmaq istədiyim şey o olardı ki mən çox arzu eləyərdim ki bizim dünyamızda border olmasın. Evet, sərhəd olmasın. Evet. Nə milliyyətçilik olmasın, nə irqçilik olmasın. Dinlə bağlı söz-söhbət istəməzdim. İstərdim ki insanlar doğrudan da bir-birlərini öz ruhlarına görə, varlıqlarına görə sevsinlər. Hər dilləri olsa. Hər çünki Tanrı bizi elə yaradıb ki, doğrudan da cürbəcür dillər var. Evet. Hə? Mən istərdim ki, hamı bir-birinə hörmət qoysun. Mənim üçün hər dil doğrudan da əzizdir, çünki Tanrının yaratdığı bir şeydir. İnsan bunu yarada bilməz. Bəli. Amma istərdim ki, yəni insanlar arasında bir mehribançılıq yaransın, sərhəd olmasın. Hamı bir-birinin fikrinə, bir-birinin dininə, dilinə ehtiram qoysunlar. Ehtiram. Culture-na hörmət qoysunlar, bir-birini sevsinlər. Bir-birimizə əsas da ki bu qəribə elə mən istəyərdim ki bir-birimizə biz dayaq olaq. Çox gözəl.
دنیای بیمرزی رو برای همه انسان‌ها مهربانی مرزی وجود نداشته باشه، رنگ از نظر رنگ و پوست و زبان‌های مختلف و ملیت‌های مختلف و ثروت و مادیات و هیچ کس، فقط به قول معروف این مرزها از بین بره و دلا به هم نزدیک بشه و هم احترام بذارن به هر دین و مسلکی که اعتقاد دارن و در دیار قربت هممون همدیگر رو حامی و حمایتگر باشیم. این بی که خط اخوه بلسن گزمسته به به دو سه خطی بخونه buyurun. Ay göz gezmeye aranır, könlüm senden yaralı. Ay göz gezmeye aranır, könlüm senden yaralı. Gözlerine hayranım, Azerbaycan marayalıyım. Gözlerine hayranım, Erdebilim marayalı. Sen bulak üsteyip gelendeyim, Kıygacı bakıp gülendeyim, aldın sabrı karar mı? Azerbaycan marayalı, aldın sabrı karar mı? Azerbaycan marayalı. من میتونه سوالم بردی آیگون جان؟ بله بسیار. آیگون جان استیدم دارم ایرانی خواننده شرکلاردن سیز هاستیم چوخ سویرسیم چوخ سویرم چوخ سویرم بیتون روحمان حسیلیرم هایدنه هایدنه من هایده I can listen to her hours and hours and hours and I don't understand the thing and also Dariush. I love Dariush. I can listen to Dariush over and over again. Wow. O kadar kulak asıram ona. Dariush'u dinlediğince, Hayden'i dinlediğince gözün yaşımı saklayabilmirəm. Allah'ım. Doğrudan da. Konserte de gedende. Anlamazsan ama. Anlamıram. Benim hayat yoldaşım bana deyirdi. Dariush'u mütercenemişe, vəli geriyaş aşk işler miyad. Ve xatir حزن انگیز و اون پیامی که حس میکنه در شعر هنرمند و صدای داریوش داره. Bilirsiniz, Dariush'un konsertinə gedəndə bizim dostlarımız mənə sürpriz eləmişdi. Çünki bilirlər, mən onu çox sevirəm. Mənə və həyat yoldaşıma tiket almışdılar. Və mən o konsertə girəndən çıxana kimi ağladım. Heç nə də başa düşmədim. Yoldaşım belə çönüb deyirdi, mən bir abur eləmə, nəyə ağlayırsan, başa da düşmürsən. Mən deyirəm, bilmirəm, mən bilmirəm. Amma onun ruhu mənim ruhuma o qədər yaxındı ki, bütün varlığımla mən onu hiss eləyirəm. Hələ də Haydəni. O tamam vücud, konsert ki, rəftə bu Mali Dariush, vəqti umədi bu, əşk həmicə əzəş məyəm, əzəş məyəm, əzəş məyəm ki, تو که حالیت نمیشه ولی میگی روحمون انقدر نزدیکه که حس میکردم که چی میخونه فقط زیباس و هنرمند همینه آقای زریبن فقط احساساتشون واقعا بیدار و واقعا لطیف هستش که همدیگر رو حس میکنن بیدنه دیگه هایده در روحی ها بلرسونه اگر سیز نداشته بو دیگه هایده در دریشتان اخیارم دریشتان اخیارم منه کمیلیرسیز اونده اگر دیگر برسم حتی تو سینین دلم میخواد آتش بگیره مونده سر دراهی چراهی پیش بگیره یکی حالا پیدا شده قدر اونای میدونه رگ خواب یار منو رقیب من میدونه وای دلم آتش میگیرم دیگه از قصه آقایم دلم میخواد بمیرم وای اگه برگرده میشم ازش جدا نمیشه
ازش جدا نمیشم. یکی حالا پیدا شده بدر اونو میدونه، رگ خواب یار منو رقیق من میدونه. I might make a mistake. It was great. Thank you so much. Fantastic. Great. Thank you. Çok güzel. We enjoy it. Çok sağ ol. Yeah, Aygüncan, sana güzel ili. Çok sağ ol. Arzu ederim. İnşallah. İstediklerine yetişesen inşallah. Sizinle bağım inşallah. Muvaffak olasan, şad olasan, selamet olasan. Sizinle bağım. Sizinle bağım inşallah. Sizinle ve hayat yoldaş. Hayat. Bəli. Hayat yoldaşım. Hayat yoldaşımdan. Bəli. حیات یوردشم یه چقدر زیبا میگن حیات یوردش میشه رفیق زندگی، رفیق زندگی، رفیق زندگی، یار زندگی، بهترین امید جانم که پیامی دارین امید جان برای امسال دوستش بشنویم انشالله که برنامه های مختلف و آهنگ های مختلفی رو که قرار تنظیم بکنید و انشالله بله حالا من دارم سعیم میکنم که آره رو کارهای جدیدم دارم کار میکنم دیگه مرحله جدیدی از زندگی رو دیگه شروع کردم ببینم چجوری میشه دیگه حالا شما چند ساله تو این کار هستید؟ من کیبورد و نوازندگی رو از 4 سالگی شروع کردم ولی خب خیلی بخوام حرفه‌ای کار کنم شاید بشه گفت حدوداً 10-15 ساله. چند سالتون؟ من 27 سالم. 27 سالم. 14-15 سالگی بتونه حرفه‌ای؟ آقای زنی راه طولانی ایشون در پیش دارم و مطمئن هستم که به موفقیت های موزیک تو خونشه و اصولا چه موقع آدم به خلاقیت میرسه موقعی که به همه کار احاطه داشته باشه تسلط پیدا بکنه به همون تخصص کاملا یاد بگیره بعد شروع میکنه به ابداع و اختراع و نوآوری های جدید بله برای آرزوی بهترین رو میکنم که با ممنون از دعوت دو تا از یاران دیگه قراری که همکاری بکنی که آقای تیرداد یکی هم با سیمین خانم جزو مهمان های ما هستن اوکی گدرو که اشیمجی ماهانه اشیده بیریم که سومین آهنگ خانم آیگون رو بشنویم چوخ تشکر دار که تشکر ایلیرم که گلیب سیز بیزیم سفرمیزه qonaq olubsunuz. Biz də sizə təşəkkür edirik, mən də təşəkkür edirəm öz adımdan və Ümidin adından. İndi Ümid də deyər ki, çox sağ olun ki, bizə dəyər verirsiniz və hər il öz proqramınıza bizi dəvət edirsiniz. Ürəyimizi açırsınız və çox sağ olun, doğrudan da gözəl. Mənim üçün maraqlı bir hədiyyə idi bu. Mən saxlayacağam bunu. Bilmirəm burada nə yazılıb, nə yazılıb? Noruzuz mübarək olsun. Çox sağ olun. Adımı yazmışam. Allah ruzunuzu bol eləsin və bir daha təşəkkür edək inşallah. O güzel hanımdır, o benim canımdır. Ben onun hastası, o da dermanımdır. Ne güzel hanımdır. Ay ne güzel hanımdır, bu ne güzel hanımdır. Ben onun hastasıyım.
sarı sarışta, böyle bir güzelde kapılmaz be işte. Böyle bir güzelde kapılmaz be işte. Aladır baş gözü, bal tek şirin sözü. Aladır baş gözü, ah bal tek şirin sözü. Onun her bir sözü, ben dermanım. Ne güzel hanımdı, ay o benim canımdı. Ben onun hastasıya, o da dermanımdı. Ben bas güzel hanım, ay o benim canım. Ben onun hastasıya, o da benim canım. Seni benden, ben seni.